Tam Rada xanım, bilirsiniz ki, Rusiya Ermənistanı silahlandırmaq məqsədilə 200 milyon dollar kredit ayırıb. Mənə çox maraqlı olduğu üçün mən sizə bu sualı verdim. Çünki siz eyni zamanda Azərbaycanda müharibə veteranı qadınlarına sosial yardım ictimai birliyinin sədrisiniz. Daha çox xarici ölkələrdə, Avropada daha Ermənistanın Azərbaycana qarşı silahlı təcavüzü ilə bağlı tədbirlər keçirən bir təşkilatsınız. Mən sizcə burada bu kreditin, bu silahlanmanın əsas hədəfi nədir? Hansı ki, Rusiya eyni zamanda ATƏT-in Minsk qrupunun da üzvüdür. Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində güya fəaliyyət göstərən ölkələrdən biridir. Salam, axşamınız xeyir. Rusiya artıq bununla neçənci dəfədir Ermənistanın silahlanması üçün konkret maliyyə ayırır və ya Ermənistana çox böyük məbləğdə silahlar hədiyyə eləyir. Sovet dövləti dağıldığı zamanda, məsələn, tutaq ki, Gürcüstandan və Azərbaycandan çıxarılan silahlar, hərbi texnika Ermənistanda baza olaraq gümrüdə yerləşdirildi. Və mən biraz uzağa gedəcəm sizin icazənizlə. 1988-ci ildə Azərbaycana Ermənistanın ilk torpaq iddiası Rusiya tərəfindən, yəni SSR tərəfindən dəstəkləndi. Əslində ilk dəfə Xankəndində də deyil, İrəvanda bu mitinqlər baş verəndə biz düşündük ki, yox, mümkün deyil, Sovet dövləti öz ərazisində belə bir hərc-məşliyə yol verməz. Amma bunun əksinə oldu. Sovet dövləti hərc-məşlik yaradan, hökmranlıq eləmək istəyən, əslində hökmranlığa sövq edilən, Rusiya tərəfindən sövq edilən Ermənistana dəstək oldu və Azərbaycan ərazilərini də o vaxt bilirsiniz ki, bunu hamı bilir, Rusiyanın 366-cı motoatıcı alayı və onun hərbi kontingenti Azərbaycan ərazisini işğal elədi. Bu artıq təsdiqin tapmış bir şeydi və ondan sonra müəyyən bir zaman kəsiyində dağlıq, yəni Qarabağ ərazisində bir müxtəlif təşkilatlar yarandı. Volski gəldi, biri gəldi, biri getdi. Amma bugün konkret Rusiya ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri olan bir dövlətdir. Rusiyanın Ermənistanı bu cür silahlandırması Azərbaycana qarşı ikili standarta uyğun siyasətin yürüdülməsidir və Azərbaycanın işğalda saxlanması üçün atılan addımdır. Azərbaycan ərazisinin, bizim vətənimizin, Qarabağın işğalda saxlanması üçün atılan addımdır. Təbii ki, mən bir hər şeydən əvvəl bir Qarabağlı olaraq, bir Azərbaycanlı olaraq, bir ana olaraq bunun əleyhinəyəm. Çünki bu növbəti müharibələrin, növbəti ölümlərin növrəsini qoyan bir addımdır Rusiya tərəfindən atılır. Təbii ki, burada erməni tərəfindən də ölənlər olacaq, bizim tərəfimizdən də şəhid olanlar olacaq. Çünki Azərbaycan xalqı istər kiçiyi, istər böyük torpaqlarının bir qarışından belə keçməyi düşünmür. Biz Qarabağın gec və ya tez azad olunması üçün, vətənimizin azad olunması üçün hər şeydən keçməyə hazırıq, canımızdan da keçməyə hazırıq və bu da bir neçə dəfə artıq sübut olunub. 30 mindən çox şəhidimiz var. Bu 30 mindən çox şəhidin günəhkarı əslində Ermənistan qədər Rusiyadır. Mən bunu həmişə deyirəm, bugün də deyirəm, gələcəkdə də deyəcəm, bunun mənə qədər zərər olsa da deyəcəm. Azərbaycan ərazilərinin işğalı, Azərbaycan dövlətinin və xalqının, hökumətinin üzləşdiyi bütün çətinliklərin günahı birbaşa günahı Rusiyadır. Ermənistan sadəcə bir alətdir. Hansı ki, bu günlərdə yəqin xatırlayırsınız da, Rusiyanın Xarici İşlər Naziri Lavrov da jurnalistin sualına cavab olaraq bildirilmişdi ki, Dağlıq Qarabağ məsələsi Azərbaycanın daxili məsələsi deyil. Əslində, siz keçən ilin aprelinə bir nəzər salın. Aprel döyüşlərində Azərbaycan
çox böyük uğurla irəli getdi. Yəni torpaqların azad olunması istiqamətində döyüşlər aparılan zaman Azərbaycan 2-3 saatın içində xeyli ərazimizi azad elədi və bu bütün ölkələrin içində hamısından çox narahatçılıq keçirən Rusiya oldu. Bir günün içində Rusiyanın xarici işlər naziri, ölkə başçısı, nə bilim kimləri hamısı Azərbaycana gəldi, getdi, gecə ilə xəlvəti və ya aşkarı çox böyük narahatçılıq keçirdilər. Mən hesab eləyirəm ki, istər Lavrov, istər Putin, istər Putinin sözcüsü Zaxarova, istər yəni Rusiyanın müdafiə naziri, Azərbaycanın işğalda qalması üçün hər şeyə hazırdırlar, hər şeyi eləyirlər və Azərbaycan ərazilərinin 25 ildən artıq bir zaman kəsiyində işğalda qalması Rusiyanın xidmətidir. Azərbaycan ərazilərinin işğal edilməsi də Rusiyanın xidmətidir. Və bugün Rusiya artıq gizlətmək istəmədən çox açıq-aşkar Ermənistanı silahlandırır. Həm də mən sizə bir bizim yaşadığımız coğrafiyada, bizim yaşadığımız regionda Rusiya öz mövqeyini möhkəmləndirmək üçün onun dayağı, dayaq nöqtəsi Azərbaycanla Türkiyənin arasında bufer dövlət olaraq Rusiyanın və İngiltərənin yaratdığı Ermənistan. Təbii ki, Rusiya Ermənistanı silahlandıracaq. Burada hədəf Türkiyədir. Burada hədəf Azərbaycandır. Burada hədəf Türk dünyasıdır. Çox böyük ehtimal ki, gələcəkdə hədəf İranın parçalanmasıdır. Mən siyasətçi deyiləm. Siyasətçi olmamışam. Amma bildiyim, gördüyüm, eşitdiyim, uzun illərdə hərəkətdə olmuşam, müharibədə olmuşam. Eşitdiyim və qavradığım bir şey var. Yəni, regionda böyük iddiası olan Rusiya etibar olunacaq dövlət deyil. Bəs biz axı bilirik ki, Rusiya ilə daha çox dostluqdan, əməkdaşlıqdan danışırıq. Etibar olunacaq ölkə deyilsə, niyə bəs bu qədər etibar edirik? Bilirsiniz, iqtisadi zona, iqtisadi əməkdaşlıqla siyasi və ya hərbi əməkdaşlıq fərqli-fərqli şeylərdir. Özünüz bilirsiniz. Və həm də istər-istəməz iqtisadi zonada biz maraqlarımız üst-üstə düşür. Bu ərazidə maraqlarımız üst-üstə düşməsə də iqtisadi ərazidə maraqlarımız üst-üstə düşür. Həm də Azərbaycan şərqin qapısıdır. Azərbaycan şərqə bir keçiddir, bir girişdir. Azərbaycan yəni yeraltı və yerüstü sərvətlərlə çox zəngin bir ölkədir. Rusiya Azərbaycan iqtisadiyyatından bəhrələnir və eyni zamanda digər ölkələrin iqtisadiyyatının məhsullarının Rusiyaya çatdırılması üçün Azərbaycan bir yoldur, bir ipək yoludur, bir keçiddir. Azərbaycan yəni şərqin qapısıdır deyəndə hər mənada şərqin qapısıdır. Azərbaycan istər əhali, istər siyasi cəhətdən, əhalisi də, yəni dövləti də siyasi cəhətdən çox aydın düşünən, çox qabiliyyətli, belə desək, bir ölkədir. Təbii ki, bu baxımdan Rusiya Azərbaycanla bir yerdə olmağı düşünür. Eyni zamanda Azərbaycanı təsiri altında saxlamaq istədiyinə görə iqtisadiyyatla da Azərbaycan özünə bağlaya bilir. Yəni, bizim də əslində o qədər yolumuz deyim ki, yoxdur. Çünki 1918-ci ildə Rusiya bir bufer dövlət yaratdı Türkiyə ilə bizim aramızda. Bizim dünyaya çıxışımız hardasa məhdudlaşıb. Bir tərəfdən də Azərbaycan iki hissəyə bölünüb, bir yarısı İranın
tərkibinə daxil olub, Dağıstan Rusiyanın tərkibinə daxil olub. Yəni, o baxımdan biz Rusiya ilə iqtisadi əməkdaşlıq eləmək məcburiyyətindəyik. Qonşu ölkədir, qonşu devlətdir. İqtisadi əməkdaşlıq başqa şeydir. Amma mən heç vaxt Rusiyaya güvənməmişəm və həmişə də deyirəm ki, başqa dövlətlərin də Rusiyaya güvənməsi məqsədə uyğun deyil. Mən bunu məqsədə uyğun hesab eləmirəm. Yəni, hamımızın da bildiyi kimi, öncədən də söylədiniz ki, Azərbaycan torpaqlarını işğal altında saxlayan dolayısıyla Rusiyadır. Bəli. Mən sizə bir şey deyim. 1941-45-ci ildə SSR-nin Almanya üzərində qələbəsi, İkinci Dünya Müharibəsində SSR-in Almanya üzərində qələbəsi əslində Azərbaycanın neftinin və canlı qüvvəsinin çox böyük köməkliyi nəticəsində baş verdi. Amma 1990-cı il 20 yanvar yadınızdadır. Həmən qalib ölkə, Azərbaycanın hesabına qalib olmuş ölkə, Azərbaycanın neftini, Azərbaycanın kürüsünü, Azərbaycanın yeraltı, yerüstü sərvətlərini mənimsəyib, milyonlar yığmış Rusiya həmin milyonlardan aldığı silahı bir gecənin içində Azərbaycan xalqının ürəyinə tuşladı. Və bu gündə 200 milyon kredit ayırmağının əslində həmin silahları Həmin silahlar işləyir, həmin silahlar hər an. Yəni sizin üzərinizə gələ bilər demək bir mesajdır bu. Rusiyanın bizə bir mesajıdır. Və mən hesab eləyirəm ki, Azərbaycan xalqı bunu bilməlidir. Bunu bir yolluq qavramalıdır. Ola bilər ki, Azərbaycan hökuməti, Azərbaycan prezidenti bu sözü yəni dövlətlər arası münasibətlərin korlanmaması üçün demir. Amma ictimai sektor olaraq, vətəndaş olaraq biz dövlətimizə, hökumətimizə dəstək olmalıyıq. Biz Azərbaycan ərazilərinin bütövlüyü, Azərbaycan ərazilərinin erməni və rus birləşmələrinin işğalından azad edilməsi üçün istər siyasi, İstər informasiya, istər də canlı savaşda birgə olmalıyıq. Əslində, qana qan, dişə diş. Biz torpaqlarımızı azad eləməliyik. Təbii ki, Rusiya böyük dövlətdir. Biz Rusiya ilə müharibə aparmağımız qeyri-bərabər güclər səviyyəsində biraz çətinlik yaradacaq. Amma buna baxmayaraq, mən açıq meydanda müharibə eləyək demirəm. Mən demək istəyirəm ki, Rusiyaya güvənməyək və düşmənimizin kim olduğunu bilək. Yəni, düşmənimiz dolayısıyla Rusiyadır. Dolayısıyla Rusiyadır. 1700-cü illərdən sonra erməniləri dünyanın müxtəlif yerlərindən çox böyük təzminatlar ödəyərək Azərbaycan ərazisində yerləşdirən dövlət Rusiya olub. Və o, bugün üçün hesablanmışdı. Azərbaycanın Dağlıq Qarabağın bugünkü durumu üçün Rusiya 3 əsr zaman və milyardlarla dollar vəsait xərcləyib. Bəs biz azad etmək üçün nə qədər vaxt sərf edəcəyik? Artıq 25 il keçib. Əslində, əgər Rusiya olmazsa, Rusiya əlin bu işdən çəkərsə, mən sizi inandırıram ki, biz ümumiyyətlə müharibə eləməyəcəyik. Rusiya əlim bu işdən çəkərsə, bugünkü ermənilərin yaşadığı adı Ermənistan qoyulmuş Qərbi Azərbaycan ərazisində bir erməni belə qalmaz. Özləri bizim əraziləri tərk eləyəcəklər. Əslində, hətta İravanı tərk eləyəcəklər. Əslində qala bilərlər, yaşaya bilərlər, amma... Bizim etirazımız yoxdur. Azərbaycan dövlətinin bayrağı altında Azərbaycan Respublikasının vətəndaşı kimi Azərbaycan Respublikasının qanunlarına riayət edərək Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bəli onlar bizim bir zamanlar vətəndaşlarımız olublar. Son olaraq bir şey deyim ki, amma hələ ki görünən budur ki, Rusiya əlini çəkmir.
Xeyr. Belə olan halda da deməli işğal hələ davam edir. Bəli, mən belə hesab edirəm ki, Rusiya əlin çəkməyi düşünmür. Rusiya əlin çəkməyi düşünsəydi, bugün insan qanı üzərində milyon qazanıb vətəndaşına yedirtməzdi. Bəli. Rusiyanın bugün silah satması mənim ruslara bir müraciətim var. Siz insan qanı üzərində qazanmış pulu necə yeyirsiniz? Milyonlarla insanın məhvinə fərman verən, silahdan gələn pulu necə yeyirsiniz? Heç bir düşünmədinizmi? Anaların gözyaşı hesabına biz qazanırıq. Mən hesab eləyirəm ki, Rusiya ictimaiyyəti, mən buradan rusiyalı analara müraciət eləyirəm. Dövlətinizə bir dur deyin. Rusiya dövlətinin bugünkü siyasəti qanlar üzərində qurulur. Bu da heç yaxşı əlamət deyil. Su sənayi suda sınar. Bir gün yəqin ki, aş deyir, nə tökərsən aşına, o da çıxar qaşığına. Yəqin ki, bir gün Rusiya öz əməllərinin cavabını alacaq. Gec ya tez. Təşəkkür edirəm.